Türkiye'de Ankara Prokurorluğu'nun təlimatı esasında Fethullah Gülen ve ona tabi olan qurumların fəaliyyətinə yönelik araştırmalara başlanıb. Bunun esasında Türkiye polisinin terrorla mübarizə şöbəsi ülkenin 30 vilayetinə Gülen cemaatinin elinde silahlı gücün olup olmadığını araştıracak. Türkiye mətbuatının məlumatına göre bu çerçevede Milli Kəşfiyyat ve polis idarelerinde cemaatla bağlı üzlerin olup olmaması, onların silahlı fəaliyyete baş vurmasının mümkünlüğü öğrenilecek. Bir neçə gün əvvəl Ankara Prokurorluğu son 10 il ərzində bir jurnalist və siyasi xadimlərin qətlində Gülen cəmaatının izi ola bilməsi barədə də iddia irəli sürmüşdü.